Abşeron rayonu Xırdalan şəhər ərazisində yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, nazirliyə vətəndaşın avtomobildə sıxılı vəziyyətdə qalması barədə məlumat daxil olub. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasetçiləri cəlb edilib. Müəyyən olunub ki, KAMAZ markalı 2 yük avtomobilinin toqquşması nəticəsində yol qəza hadisəsi baş verib və yük avtomobillərinin birinin sürücüsü deformasiyaya uğramış nəqliyyat vasitəsində sıxılı vəziyyətdə qalıb. Xilasetçilər xüsusi vasitələrin köməyi ilə avtomobildə sıxılı vəziyyətdə qalan sürücü 2003-cü il təvəllüdlü Əli Əkbərov Əzim Elçin oğlunu xilas eləyərək təcili tibbi yardım briqadasına təhvil veriblər. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.